Birləşmiş Ştatlarda Ukrayna rəsmilərinin Səudiyyə Ərəbistanında görüşü planlaşdırılır. Danışıqların Ər-Riyadda martın 12-sində keçiriləcəyi gözlənilir. Donald Trump'ın Yaxın Şərq üzrə nümayəndəsi Steven Witkoff deyib ki, tərəflər atəşkəs səylərini müzakirə edəcəklər. O görüşün gündəmində müharibənin həllinə dair müddəaların və 6 aylıq atəşkəs təklifinin olacağını bildirib. Təşəbbüs Trumpla Volodimir Zelenski arasında Oval kabinetdə baş tutan gərgin danışıqlardan sonra önəm kəsb edir. Çünki qarşıdurma böyük diplomatik böhrana səbəb olub. Vaşinqton hazırda Kiyevə hərbi və maliyyə yardımlarını dondurub. Analitiklərin fikrincə, ilk görüşdən fərqli olaraq bu müzakirələrdə tərəflər uzlaşa bilər. Çünki müharibənin davam etməsi Trump administrasiyasının prioriteti deyil. Görüş əsnasında da əsas etibarilə Vaşinqton və Kiyev arasında maraqların, mövqelərin uzlaşdırılması həyata keçiriləcək. İzah etməyə çalışacaq ki, burada iqtisadi fəaliyyətin formalaşması elə təhlükəsiz zəmanətləri anlamını verir və burada əlavə olaraq hansısa təhlükəsizlik preferensiyaları vermək tamamilə yol verilməzdir. Volodimir Zelenski də Ər-Riyad səfəri haqqında açıqlama verib. O deyib ki, bazar ertəsi Səudiyyə Ərəbistanı şahzadəsi Məhəmməd bin Salmanla görüşməyi planlaşdırır. Prezident bundan sonra Amerikalı nümayəndələrlə danışıqlarda iştirak edəcək. Steven Witkoff Ukraynanın sazişlə bağlı necə qərar verəcəyi məsələsinə də toxunub. Onun sözlərinə görə Zelenski özü saziş imzalamağı təklif edib. Bunu yerinə yetirib-yetirməyəcəyi isə Ər-Riyadda dəqiqləşəcək. Ukraynanın ilk öncə mineral ehtiyatlarının birgə istismarı haqqında razılaşma bağlanılacaq. Bu, əvvəllər Amerika Birləşmiş Ştatlarının təklif etdiyi bu məsələ ilə bağlı razılaşma çox sərt idi. Ukraynanın mənafələrinə qəti şəkildə uyğun gəlmirdi. Ancaq indi bir qədər Ukraynanın xeyrinə razılaşma əldə oluna bilər. Və həmçinin də Ukrayna və Rusiya arasında danışıqların bərpa edilməsi istiqamətində addımlar atıla bilər. Qeyd edək ki, Donald Trump da konkret tarix qeyd etmədən Səudiyyə Ərəbistanına gedəcəyini söyləyib. Lakin o səfərin əsas motivinin biznes olacağını vurğulayıb.